Məmur Ağdama gələndən Ağdamı qara günə çıxardıqdır. Biraz torpaqlarımız vardı. Mənim torpağım əlimdə olsaydı, torpağımı əkərdim, becərərdim, pambıqdan zaddan əkib dolanardım. Mənim torpağımı, hətta pay torpağımı belə məmurlar əlindən aldılar. Kanalımıza müraciət edən Ağdam rayon sakini Nailə Poladova bildirir ki, 5 ildir işsizdir. Rayon icra hakimiyyətinə iş üçün müraciət etməsinə baxmayaraq hələ də müsbət nəticə görməyib. Vətəndaş əlavə edir ki, yoldaşının əmək qabiliyyəti yoxdur, buna görə də çalışa bilmir. Evi dolandırmaq üçün ev əşyalarını və həyətdəki tövlənin üstünü satıblar. Lakin daha satmağa evdə heç nə qalmayıb. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini, işlə təmin olunmasını xahiş edir. 5 ildir mən işsizlikdən əziyyət çəkirəm. Bir yaxınlarda Vaqif Həsənov məni çağırdı, dedi ki, işin sən təmin olmazsan. Gəldi koronavirusa yoxdum mən. İndi də məni qəbul eləmirlər, yenə də dedikləri sözdən boyun qaçırırlar. Yenə müraciət edirəm telefon nömrələrini, ondan aşağı işləyəndə, yəni birinci mavin yox, o biri mavinlər zəng edirəm hamısına. O deyir ki, mən niyə zəng eləmişsiniz, mənim nömrəmi kimi almışsınız? Yəni ki, siz xalqın xidmətçiləri deyilsinizmi? Ay məmurlar, mən sənə zəng edəndə nə olar ki? Mən sənə deyirəm ki, mən Vaqif Həsənovun qəbuluna düşə bilmirəm. Heç kim düşə bilmir, yəni kasıbları o qəbul eləmir. Yəni söz yox, onu bütün dünya bilir. O kasıbları qəbul eləmir o məmur. O məmur Ağdama gələndən Ağdamı qara günə çıxardıqdır. Biraz torpaqlarımız vardı. Mənim torpağım əlimdə olsaydı, torpağımı əkərdim, becərərdim, pambıqdan zaddan əkib dolanardım. Mənim torpağımı, hətta pay torpağımı belə məmurlar əlindən aldılar. Vaqif Həsənov dediyi sözün üstündə durmadı. Məni yenə qəbul eləmir. Deyir ki, yaxşı, gözləyirik. Çünki görək, Elxan həkim nə vaxt razılığa gələcək? Bu Elxan həkim kimdir? Bu rayonda işləyir, baş həkimdir, təbib olub ora. Yaxşı, Elxan həkim, mən sizin yanınıza 18 il işləmişəm, mənim heç bir negatif hal olmuyubdur, mən işləyən dövrdə öz işimlə bağlı. Yaxşı, çıxarılmışam da mən işlə. Mən aşağılıq, xadimlik bir olsa demişəm ki, mənə bir dənə iş verin. Getmişəm icra hakimiyyətinə, deyir ki, sən oğluma tətibini sənə tutartdırıb əskərdən tutarmışsan. Mənim oğlumun böyrəkdi, vətərlərdi, hamısı. Təlim baxdı, əskərlikdə olubdur da, yəni ki, olub, lap yaxşı, dövlətim yolunda olubdur da. Mən buna bir söz demirəm, buna 130 manat təqaid ayrılıb dövlət tərəfindən, sağ olsun cənab İlham Əliyev. 130 manat mənim oğlum təqaid alıb, o da onun dərmanlarını ödəmir. Mənə deyir ki, fəbdimlə hərəmiz bir kağız alıb, məni hədəliyirsin, mən hədə eləmirəm sən, mən kimim, kasıb imkansız adamam. Mənim yoldaşım işləyirdi indiyə qədər. 2 ildir ki, tam işsiz də, yəni iş qüvvəsini itiribdir. Mənim yoldaşımın qolu qırıqdır. Baxın, mənim yoldaşımın qolunu, yəni ki, iş qabiliyyətini bütünlüyü ilə itirib bu insan. Axırıncı bu mənim tövləm idi. Yəni ki, üstün asilli dəmirli tövləm idi. Axırıncı bunu söküb yemişik. Yəni, satıb yemişik. Mənim bir ildə işığım yox idi. İşığımı kəsmişlə bir il qaranlıqda yaşamışıq biz, 3 nəfər. İki xəstə, bir mən qaranlıqda yaşamışıq, bir il. Mənim qazım bir ildə yox idi. Ramil var, Ramil məllim var, familiyası yadımdan çıxdı. Yeni İctimai Nəzarətin sədridir, sağ olsun. Mənim qazımı qoşdurdu, işığımı qoşdurdu, amma pulu ödənilmir, yəni ki. Gündə bir çək gətirirlər ki, pulu ödə, pulu ödə. Mən nə ilə ödəyim o pulu? Mən neyiniyim, mən kimə müraciət edeyim, mən da evində satılası bir şey yox, görsətdiyim də axırıncı tükəlim budur. Bu da satıldı, ücə getdi. Daim ücə axırımızdır. Bizim axırımız demək, sonumuz deməkdir. Çünki biz ölür yaşadın. Mən 100 manatda koronavirus düşəndə mən icra tərəfindən 100 manat köməkli yolundu. O da mənim dava dərmanlarıma da getdi. Birbaşa mənim müraciətim sizədir, cənab İlham Əliyev. Xayş edirəm, Vaqif Həsənovun haqqında, Elxan Ələskərovun haqqında, bəzi məmurlarımın haqqında, mənim torpağımı alıb yiyən məmurlarımın haqqında bir ölçü götürün. Vaqif Həsənov və başqa məmurlar Ağdamda imkansız ailələri haqqını tapdıyır. Demək o vahşi çox pis rəftar edir onlardan. Biz bilmirəm də, mən heç bir söz tapıb deyə bilmirəm. Daha üçün bildiklərimi də itirmişəm. Xayş edirəm, məni işlə təmin olunmaqda mənə köməklik olunsun.
Bir de ki, bu memurların haqqında bir ciddi ölçü götürülsün. Bunlar ciblərinə işləyirlər. Rüşvət horluqla məşğuldurlar. Mənim 2000 manatım olmadığı üçün mən bugün işsiz qalmışam. Xahiş edirəm mənə kömək edəsiniz.